Əziz şagirdlərimiz, əziz tələbələrimiz, əziz valideynlərimiz. Mən Vüsal Kəlbəcərəm. Bu günlərim Azərbaycanımızın çox gözəl rayonu olan Göygöl rayonundayıq. Bəli, bir müddət əvvəl biz Sarısu kəndinə qədər, Çaykənd kəndinə qədər bütün müəllimləri işlandırmışdıq. Bu günlərimizdə çoxlu sayda şagirdlər, tələbələr, müəllimlər bizə yazdılar ki, bəs Xəqani kəndində də bizim təqaüdlü olan müəllimlərimiz var, gəlin onları işlandıran. O müəllimlərdən birini sizlərə təqdim etmək istəyirəm. Müəllim, bir daha sizi xoş gördük. Allah təala sizə uzun ömür, can sağlığı versin. Ələşin. Adınız, soyadınız? Əliyev Qafqaz Mansuroğlu. Neçə il təhsil sahəsində çalışmısınız müəllim? Hardasa 44 il. 44 il təhsil sahəsində çalışmısınız. Hansı fənn tədris eləmisiniz? Riyaziyyat fənnini. Çox gözəl. Deyir, riyaziyyat elmi, bütün fənlərin, bütün elmi açarıdır. Bütün elmlərin açarıdır. Allah sizə ömür versin. Bu qədər ixtisaslarınızda siz nəyə görə riyaziyyat fənnini seçdiniz müəllim? Mənim bir yuxarı kənddə, o Layiş kəndində olanda müəllimim var idi, Allah rəhmət eləsin, Akif müəllim. O fizika riyaziyyat müəllimi idi, həm də burada qonşuyuq. Onun nəticəsidir ki... Onu ideal seçmişsiniz özünüzə. Nəticəsidir ki... Siz riyaziyyat müəlliminiz, çox gözəl. Və indi hal-hazırda neçə yaşınız var müəllim? Hal-hazırda 66 yaşıma keçmişim. 2025 sentyabrın 2-sində mən 65 yaşım düzəldi və mənə xitam verdilər. Sentyabrın 30-dan yenidən 3 aylıq müqavilə ilə mən məktəbdə təlim-tərbiyə işləri üzrə direktor müavini işləyirdim. 93-94-cü illərdən. Elə bir il işlədim, sonra müharibə ilə bağlı Azərbaycanımızın azadlığı, torpaqlarımızın işğaldan azad olması. Azadlığı uğrunda döyüşlərə qatıldım. 91-ci ildə Xanlar Batalyonu yaranmasında iştirak eləmişəm. 92-ci ildə Zabitlər Batalyonu tərkibində Qubadlı, Laçın bölgəsində döyüşlərdə olmuşam. 2 dəfə kontuziya almışam. Allah kömək olsun. 94-cü ildən 98-ci ilə qədər də ardıcıl olaraq yenə də döyüş bölgəsində ensali hərbi hissədə xidmət edir. Allah sizə kömək olsun və biz bilirik siz gözəl atasınız, gözəl babasınız. Neçə övladınız var müəllim? 3 evladım var. Böyüyüm qızdı, sonra 2 dalbadal oğlandı. Bax, bugün 2026-cı il 13 mart tarixidir. Bizim çəkilişimizdə 10 il, 20 sonra nəvə nəticəniz baxacaq. Onlara ürək sözləri nə deyə bilərsiniz? Tövsiyə, şagirdlərinizə, tələbələrinizə. Bizim demək olar ki, məktəbimiz elə qədim 1900 hardasa 35-36-cı illərdən yaranmış məktəbdir. Hələ bizim Yuxarı Dağ kəndində, Layışda yaşayanda orada da bizim məktəbimiz var idi. Gözəl mədəniyyətimiz var idi bizim orada. Klubumuz var idi, dərnəklər təşkil edirdik. Biz nə arzuluyorsunuz, nə tövsiyə elə bilərsiniz şagirdlərinizə, tələbələrinizə? Yəni dediyim odur ki, bizim çox gözəl məzunlarımız var. Hal-hazırda böyük başqa sahələrdə çalışan bizim məzunlarımız var. Hüquq sahəsində, polisdə, onu qeyd edeyim ki, hal-hazırda Xankəndi şəhərin polis idarəsinin müavini Yaqub müəllim, hal-hazırda o bizim şagirdimiz olub, hal-hazırda Xankəndi kəndində, Xankəndi şəhərində xidmətini davam etdirir. Yəni, böyük fəxrimizdir. Çox gözəl. Biz də sizə can sağlığı arzu edirik. Allah təala sizə uzun ömür versin, can sağlığı versin. Və həyat yoldaşınızın adı nədir? Təraynə xanım. Təraynə xanım sizin haqqında gözəl sözlər bildirdi və sizə fəxr edin bildirdi. Biz də sizə fəxr edirik. Sizə uzun ömür, can sağlığı arzu edirik. Arzu edirik ki, inşallah gələcəkdə 70, 80, 90, 100 yaşınız olsun. Əməkdaşlarımız gəlib gözəl çəkiliş eləsinlər. Qaldı ki, mən hər bir məzuna, hər bir ətrafımda olan yaxınlarıma, şagirdlərimə, tələbələrimə, məzunlarıma mən ilk olaraq can sağlığı, hal-hazırda vəzifədə olanlar daha da irəli geçsinlər, onu arzulayıram. Təşəkkürlər. Bugün məzundular, hazırlaşırlar gələcəkdə tələb olmağa, onların da arzuları için olsun. Çox sağ olun, minnətdarım. Və öz uşaqlarıma da yenə də can sağlığı, ailə səadəti, xoşbəxtlik arzu edirəm. Biz də sizə can sağlığı, uzun ömür arzu edirik. Sağ olun.